Həbi sərvətlər Nazirliyi yanında meşələrin inkişafı xidmətində əməliyyat çetirilib. Meşələrin inkişafı xidmətinin sektor müdürü Sadiq Salmanov, Zaqatala regional mərkəzinin direktoru Rəşad Mahmudov və digər vəzifəli şəxslər saxlanılıb və hazırda cinayət çapılıb araşdırmalar aparılır. Baş prokurorluğun mətbuat xidmətindən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanında meşələrin inkişafı xidmətində əməliyyat çetirilməsi faktı təsdiqlənib bildirilib ki, əlavə məlumat mətbuatə veriləcək. Dostlar, bu da nə baş verir? Mən istəyirəm buna bir münasibət bildirəm. <coughs> Deyirlər ki, ölkədə Tablıqoğlav jalıbdı artıq. Burada Besmoder, xoşgördüyünüzzadı, Oyaqov, İzulə Cavadzadə səsi azdır, eşitmək olmur yazır. Bağçılan ona. Efridə nikini dəyişmiş dostlardan <coughs> varmı? <coughs> Asif İsmailov, ağsaqqalımız salamlayıram. Deməli bir şeye sizin diqqətinizə çatdıracağam. Maraqlı bir məqam var burada. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nəzdində olan bu meşələrin nə bulum idarə olunmasında bir uzundurma bir adı var. Bunların yüksək vəzifəli şəxslərini tuturlar. Niyə? Ağac dorğamaq, ağaç satmaq. Başqa cür nə nə cür tutacaqlar ki bunlar? Ya meşəni satıblar, ə, ərazi olaraq, ya da ağacı dorğuyub satıblar odun kimi. Aslında mən burada hökuməti günahlandırıram. Bu iş şeyləri yox, meşə iştirakçılarının iş, yox. Niyə? Meşə iştirakçılarını qınamıram, dostlar? Çünki meşə iştirakçısının orada heç bir rolu yoxdu. Onların hamısı da tapşırığı yuxarıdan verilir. Aldıqları tapşırığa görə yığdıqları vəsaitdən yəqin ki, rəhbər vəzifəli şəxslərə də verilir. Əks halda da cəmi 2 dənəsini tutmamazdılar. Əks halda da meşə zoloğu olan ərazilərin hamısındakı rəhbərləri hamısını tutmalı idilər. Bu bir. İkincinə hökumətin günahın ədədi burda. Qazı idarəsi, yəni Azarıqaz belə bir məlumat yaradı ki, 96%-ə yaxın ölkədə qazlaşma baş verir. Yəni ölkənin cəmi 4%-ndə qaz yoxdur. Amma mən o gün verilişimdə dedim, tək Cəlilabadın deməli çatların bəlkə də 30%-ndə qaz yoxdur. Tovuz, Qədəbəy, Daşqəsən. Qazaq çatların 30%-ndə qaz yoxdur. Bu insanların tutalım ki, rəhber şəxsləri tutdunuz, bu insanların odunun necəsiz qutardınız? Hökumət ümumiyyətlə fikirləşmir bu insanlar nə içəcək, nə yeyəcək, nə ilə qızınacaq? Qabaqdan sərt qış gəlir açıq deyil ki dağ rayonlarıdır. Qar yağacaq, dizə qədər. Soyuq olacaq. Bakıdan fərqli olaraq rayonlarda qış ən azı 6-7 ay gedir, 3 ay yetmir. Yəni hökumət bir addım atanda birinci bunu düşünməlidir. Birinci tədbirini görməlidir, sonra o addımı atmalıdır. İndi nə baş verəcəkdi? Bu adamları təfsil etdilər. Yerlərindən gələn adamlar artıq gözü çıxmış qardaşlarının Vəziyyəti görüb nə edəcəklər? Düzdür, onlar da təmaslanacaq, odunu satacaqlar. Amma bu dəfə maşını 800 manata yox, maşını satacaqlar 1600 manata. Fikirim çatdı, dostlar. Yəni zərərətçə yenə vətəndaş olacaqdı. Azərbaycan vətəndaşı olacaqdı. Qızınmaq üçün məcburdu. Meşə idarəsinin satdığı odunu alsın. 800 manat dindi bu dakika bilirsin. Malumatınız var herhalde. Bir maşın olduğundan da tahminen 3 ay, 3 ay yarım ölçüştürür bunlar. Onu da neyinlər? Geceye kadar, akşama kadar yandırırlar, akşam söndürler, girirlər. Yol 10 döşeye, saat tezdenden durur, ana durur veya da ata durur. E, odunu atırken tezden peze, akşama kadar zaman işe gelirse otağın birini kızdırırlar. Zaten iki otağı kızdırmak mümkün değil. Evde olsa yine bir otağı kızdırırlar. Çünkü ben Qış vaxtı Zaqatalı ad olmuşam. Dostum Gildə. Cəmi bir də nə onların aynamətdir biz. Aynə bəndində, şüşəbətlərində bir pəç yanırdı və salam. Otaqların qapısı açıq idi. Orda sadəcə hava gedirdi ora bir vaxt, isti hava gedirdi. Məsələn, orada yoğğan döşəyə gedəndən sonra adam 1 saat başını basdırıb başda belə-belə nəfəs vermək ki, yoğğan altında qızışasa. İndi də bunların qiymətini artıq hökumət bu adamları hapseleme eləməklə ikiye kaldırdı. Yani 800 manatlık bir maşın odun olacak bundan sonra en azından 1600 manat. Çünkü niye? Rəhbər təzə rehber rəhbər deyəcək ki, kardeş bir sənin ne var? Gördünüz olsun neyin Apardılar, getdi sərdad. Acaba ben bu riskin altına girirəm sən kardeş, bunun kıymeti bu olacak. Yani hükümet elə bir şey qəstdən tası kaldırmak için bu adımları atır. Yani hepsi olunan adamlar elədiği qeyri-qanunlu hərəkətə görə yox, Gələcəkdə o satdığının 2 qatına qaldırmaq üçün atılır. Yəni korrupsiya qarşı mübarizə dairəsi yoxsa əslində başlasa bu fəaliyyətə normal işə bu ölçüdə dımğal olmaz ki. Hamısını tuturlar. Bir nəfər də olsun burada sən adam tapa bilməzsə hökumətdə işləyə. Çünki korrupsiyana, rüşvətə məşğul olmayanı burada pis baxırlar. Bu ölkədə onlara çox pis baxırlar. Qəbələdə qaz Qaz 53 maşın odun yanacağı 500 manatdır. Səfərlədiyev mehman yazır. Rəşad Muxtarovdur. Aleykumə salamlayıram qardaşımı Rəsul Nadirin. Quba rayonunun çox kəndlərində qaz yoxdur. Qubadı, Qusardı. Bəli, mən o, indi o, o kəndlərin hamısının adını çəkmədim. Yardımlıdır, Lerişdi, Astara, Qəldəpullarda qaz yoxdur ki. Bunların ancaq deyildik ki, ölkənin cəmi 4%-ndə qaz yoxdur. Görürsüz, ölkənin regionları 4% təşkil edir. Yerdə qalan 96% Bakı Bir də Bakı ətrafı kətlər təşkil edir. Az qalıb Bakı kətlər Bakı kətlərində qaz olmasın. Nəncə gedə və yollara çıxa. Vüdadifəzəli yazışı qış sərt demişkən, bu gün Sibirdə yaman urağan oldu. Ağaclar aşdı, bəzi binaların damı uçdu. Vay, vay, vay. Sarxanbay, hökumət görür ki, küçəyə çıxıb etiraz edən yoxdur. Həm sosial şəbəkələrdə hissini, nifrətini yağdırım, sakitləşdirək. Ona görə də tələ enerjidir. Bayanmanı unutmayaq yazırlar. Araz əskər, qaz limitinə son. Ən uzağı 0.15 qəpi olmalıdır. Elə biz ordan deyəndə tez hökumətə neyəcətdi? Qazı yendirəcətdi. Qazın limiti aşağı salsın da. Qış indi 3 ay yox, 6 ay davam edir. Hacı Rəzəp yazır. Bəli. Bayaqların bir şey də diqqətinizə çatdırım. Hacı mənə bir məlumat verdi çörəklə bağlı. Hacı dedi ki, bəs Sen de